Слава храму, салам. Axşamınız xeyir olsun. Axşamınız tamam, xeyir. Hər şeydən əvvəl sizi OKP-dən azad olmağınızla bağlı təbrik edirəm. OKP-dən əziyyət çəkənlərə saxadığınız bu videoya görə sizə minnətdarlığımı deyirəm. Bu sita üçün bir xeyirxaqlıqdır, çox sağ olun hər şeyə görə. Sizlə keçən o ən sonuncu OKP ilə bağlı sessiyamızdan hələsa 7 gün keçib. Evet. İstədim sizinlə görüşək, sizdən kiçik bir video rəy kimi alaq, yəni sizin təəssüratınızı. Bu keçən ə, vaxt 7 gün ərzində özünüz hiss edirsiniz? Çox sağ olun müəllim. Hər şey yaxşıdır. Özümü də yaxşı hiss eləyirəm. Əla. Vaq yaxşı. Sizə də ham keçə bu vaxt dərsində o köpəklə bu neçə vaxt idi bu əziyyət çəkildiniz və hətta bundan necə siz keçinirdiz? Elə bir müəllim, mən sizə danışmışdım. 13 ildir. Mən bu o köpəkdən əziyyət çəkirdim. Dəfələrlə həlkələrə də olmuşam. Dərmanlar qəbul eləmişəm, çox heyflən o günlərimə, baxdım gedib, canım gedib, heç bir əhəmiyyətini görməmişəm. 13 yani... ildə bu atdığım dərman, getdiyim həkimlər, çəkdiyim əziyyətlər, o Kopenhag açıqlamasının nə adı, onu bilənlər bilir, bilməyənlərə də Allah heç göstərməsin. Nə dərəcədə ağır bir şeydir. Təmizləməkdən, əl yumaqdan insan dözülməz bir hala gəlir. Ümidiniz qırılmışdı yoxsa yenə yox, ümid var idi? Belə ki, müəllim, ümidimi qırmışdım. Yəni ki, mən ömrü boyu belə olacağam. Amma ki, araşdırmalar apararkən də özündəki görüm bu mən hansı yolla sağlamlığıma qayıda bilərəm? Təsadüfən sizə rast gəldim mən. Kirrəşdim ki, görünmüşük müəllim də qeybləndə olub nə alınacaq? Oldum da, hər şey yaxşı oldu. Bu iki günə kimi yaxşıyam. Sizə təşəkkürlərümü bildirirəm. Belə səmimi, ürəkdən Çalın. gələn sözlərimi deyirəm. Hipoterapevtə, bu ə, onlayn seansımız çəşləştik. Buna bağlı təsiratınız. Çox gözəl, çox səmimi sessiya oldu. Heç gözləmirdim ki, mən. Bir çoxlar da biraz şüpəlidir, qorxurlar. Yəni bunun əslində bu psixoterapiyadır. Sadəcə bu videoda hipnozla keçir. Yəni bir çoxlar bunu biraz şübhə ilə yanaşırlar ki, O hipnozçular on gördürəm. Həm də onlayn olmağına bir çox hal şübhə ilə yanaşıb. Ola ki, onlayn icə başlatsa. Yəni bu bu söhbətlərdirsə, hər hansı bir kabinetdə olan söhbətlər, istərsə də qar olan söhbətlər. Müəllim, mən mənim üçün tam əksinə onlayn qoşulmaq daha mənim üçün rahat oldu. Nəyinki canlı qoşulub. Necə deyib, əziyyət çəkmədən evdə oturdum. Dinləməyimlə, sakitcəsinə, bilmirəm ə fikrimi nə tərif. Mənə yetər, va, yetər elə onlayn sərtlədi OKP-də əziyyət çəkənlərə, buna boğuşanlara ümumiyyətlə nə tövsiyə edirsiniz? Valla, onun tövsiyə edə, edərdim ki, qısa müddətdə, nəinki 13 il əziyyət çəkmişdim, ora get, bura gəl, bu dərmanı qəbul elə. Nə bilim, yəni canım da getdi, həyatım da getdi. Bir var, 13 il yollarda əziyyət çəkib. Yəni həqiqətən ürəkdən gələn sözlərimi deyirəm. Çünki OKP-dən əziyyət çəkirsə, sizin seansınıza qoşulmağın məsləhət görərdim. 5 tane seansa mən düzeldimsə, həyata qayıtdımsa, necə deyim? Elə ki ki, əldək... Yani, Elbəttə, aslında OKP'nin özü de bağlı danışma olan uzun zadı. Bu mm -hmm. bir növ nevrozin içine daxil olan biri biridir. Bunun da prinsipi ağır, yüngül, deyək ki, stadil olublar da. Bir də bizim sessiyalarımızda e, bəlkə mən tərəfdən olsa bir vaxtdan iqtisad yeməy gördüyünüz hansısa bir, bir sessiyaların sayında bir o paralel də istəyirəm qısa olaraq. Çünki çaq adam varsa oçu ki, sessiyalar nəyə gedəcə bir çox yerə gedirik. Biz saat yarım sonra saxlayırlar. Ki, etiket başqa vaxt yərlərsə filan. Ona da bağlı mümkünsə qısa. Ona bağlı müəllim. Belə vaxta qənaət eləmədən, canınızdan pay verə-verə, ürəkdən, can yandıra-yandıra 3 yandıra, saat, bəlkə də 3 saatdan da çox elə sessiya oldu ki, hə, oldu elə sessiyalar. Gərək keçdi, həqiqətdir bu. Ay baxdım tamam oldu, gedim. Yəni mən sizdə elə bir hal görmədim. Çox sağ olun, sağ təşəkkür ol, edirəm ömrüm boyu sizə minnətdaram. Onlar... Təşəkkürlərim sonsuzdur. İstəyirdim kimki OKB-dən əziyyət çəkir, başa düşür o nə xəstəlikdir. Yəni sizin araşdırmanıza qoşulsa, hər şey yaxşı olar. Mənim kimi 13 il ora sürünməsin, bura sürünməsin. 3-5 dəfə sessiyada olmaqla, yəni son qoya bilərlər bu xəstəliyə. Sizdən sonra bir Vesalberg paneli dəyişirdim. Orda bizə kifayət elədi 3 sessiya. O xanım səfiramsa 18 ildə o köpətə seçildi. Nəysə bu qədər hamıya can sağlığı arzular. Sizə də uzun ömür və əlbəttə ki, bezdilici hərəkətlərsiz, bezdilici fikirlərsiz rahat həyat. Çox sağ olun müəllim. Siz var olun. Siz sağ olun. Allah məndə hey, sağ olun. Selam.